Qarabağ klubu hücum xəttini yeni futbolçu ilə gücləndirmək üzrədir. Hazırda 21 yaşlı Braziliyalı forvard Daniel Troiano ilə rəsmi müqavilə imzalanmaq üzrədir. Bu transferin yaxın vaxtlarda reallaşmaq ehtimalı olduqca yüksək qiymətləndirilir. Verilən məlumatlara görə rəsmi müqavilə ilə Braziliyanın Fortaleza klubuna məxsus olan gənc hücumçu geridə qalan mövsümü icarə əsasında Florense komandasında keçirib. Forvardın Fortaleza ilə müqaviləsi isə iyul ayının 18-də başa çatır. Məhz bu səbəbdən gənc futbolçunun Ağdam təmsilçisinin sıralarına Azad Ayen statusu ilə qoşulacağı gözlənilir. Bu isə yalnız iyul ayının 18-də baş tuta bilər. Ola bilər ki, klubu daha tez icazə versin. Hər halda ilkin razılığın əldə olunduğu bildirilir. Sizcə bu futbolçu Qarabağa faydalı ola bilərmi? Fikirlərinizi şərhlər bölümündə yazmağı və növbəti transfer xəbərləri üçün kanalımıza abunə olmağı, bildirişləri açıq tutmağı da unutmayın. Hələlik. Dəyərli izləyicilər, bildiyiniz kimi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə etdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas etmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.